Heh. Abi de görüm neye göre çağırmışsan. Açığı Ramil, maşınımın yağını dəyişməliyim. Amma bilmirəm harada idim. Birinci dəfə dəyişirəm yağı. Avtotəmirin yağlama mərkəzini tanımırsan? Yox. Üç yerdədir də yağlama mərkəzi. Biri Yasamalda, biri Dərnəgüldə, biri də Ürəkdə. Bu yağlama mərkəzində lotereyada da iştirak eləmək olar. Səbirli ol, indi sənə hər şeyi başa salacağım. Aha. Deməli belə, bak gəlirsən avtotəmirin yağlama mərkəzinə, maşının yağını dəyişirsən, adın düşür o kağıza, lotereya yanı. O bükürlər, bilimdə bükürlər. Ay, so. Atırlar o qaba, lotatrona. Oradan adın çıxdı, olursan qalib. İndi tutalım, maşının yağını dəyişdim. Dəyişsən, lotereyanı uda bilərəm. İstənilən şəxs uda bilər. Özdə ki, havalan yağları ilə maşın yağını dəyişdinsə, adın iki dəfə düşür bu lotereya. Hətta. Mamacan, udursan, maşın vurba təmir eləyirlər. Yağın dəyişir, nə lazımdırsa, onu eləyirlər. Sonra da çıxıb gelirsən də. Özü gəzib yiyib içmək də var ha, bir sənə, dəm dəskah. Neyse, başımı çox ağrıdırsan, getməliyəm. Qonaqlarımız da var, hələ qalibi də təyin eləməliyik. Gedin bu təzə yağlama mərkəzinə. Açılış eləyək, görməmişəm. Ürəyin istəsə gələrsən, yaxşı? Öpürəm səni. Baş sponsor Havaline, sponsor Lassa'nın təqdimatında avtotəmir verilişi başladı. Neyirsən, Romi? Bəqil ha! Neyirəm, neyirsə, baxıram, görüm klient olub olmayayım. Bir dənə filtr, iki dənə filtr, yox, pistör, yaxşıdır. Yox, yaxşıdır. Həh! Deyirəm, o Leonardo yola verdim, iki dənə döner idi. Gəldim təzə obyektimizə, təzə yağlama mərkəzimizə. Yüksək xidmət, sərdəli qiymət, avtotəmir az. Necəsiz, nə var, nə yox? Darıxmışsa, həməz, gəl bir dənə maç edeyim sizi. Yağlama mərkəzimizdə tək deyiləm. Qonağımız da Kino! Fan klubun admini Teymur bəydi, Tima. Mən çəyinə bahis olur, sən buralım. Mən çəyinə bahis olur, Teymur. Salam aleykum. Aleyküm. Gəlmişəm sənə, gəl bura. Artıq deyirəm ki, oyunumuzun, yəni verilişimizin şərtlərini bilirsən. Bəli. Qaçdırıq, bir dənə qaçdırıq. Qarışdıraq. Qaşşək qaçdırıq, onu belə yaxın. Görəsən, sürətli qarışdıranda yaxşı qarışır, yoxsa yavaş-yavaş qarışdıranda yaxşı qarışır? Söv, saxla. Seç bir dənə qalib. Biraz da qarışdıraq. Ürəyin necür istəyir elə? Hansı rəngdən xoşun gəlir? Ara... Rozu bu. Ara bir dənə sarı zor. Gəl rozu bu olsun, yaxşı. Hoppa, cavan Aris. Zaur Məmmədov. Zaur Məmmədov. 99, 407, Opel Astra, yığaq. Yığaq. Alo, salam, hər vaxtınız xeyir olsun Zaur bəy, necəsiniz? Siz bizdən 200 man civarında kupon əldə eləmişsiniz. Yəni maşının yağını dəyişmək, digər nə isə problemlər varsa onları çalışacaq aradan qaldırmağa. Və sizin vaxtınız varmı yaxınlaşmağa yağlama mərkəzinə? İndi. Bəli, bir saat ərzində bu kupon keçərlidir yəni. Hə, gəlirəm. Və qalibimizi gözləyirik. Qalibimizi gözləyirik. Axıra az qalmış, qardaş dedi ki, alınmır, nə etmək olar? Məcburuq yenə də Teymur bəy. Yenə də qarışdıraq. Bəli, bəli, bəli. Onda bəlkə yaxşı-yaxşı qarışdıraq. Onda yaxşı-yaxşı qarışdıraq. Yaxşı-yaxşı. Bu səfə bu tərəfə qarışdıraq. Qarışdır o tərəfə. Bəlkə bir dənə razılıq. Açaq, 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 açaq. Aha. Rabil Talıbov. Aha. Nömrəsi. Bay Elantra. Alo, salam, hər vaxtınız xeyir olsun Rabil bəy. Necəsiniz? Siz bizdən 200 manat civarında kupon əldə eləmişsiniz və bu kupon 1 saat ərzində keçərlidir. Sizin vaxtınız varmı bizim yağlama mərkəzinə yaxınlaşmağa? Çox sağ olun, təşəkkür. Olar inşallah ki. Bizimlə qalın, heç yana ayrılmayın. Bir dənə eksperiment fikirləşmişəm, Teymur bəy. Burada bir dənə təkər maqazində var. Adamı təkər. Bəlkə gedək ora. Qonaq da gələrək, mən Teymur bəy. Getdik ora. Qonaq gələndə qədər gedək. Bəli, gedək bir dənə gəzək. Təkər maqazinin xoşuma gəldi. Bir dən girən kimi bir dən səs olacaq. Ooo, nə qədər disk var, nə qədər təkər var. Ramil. Teymur. Çox gözəl. Samir, Samir. Samir, Samir. Samir, Samir. O üçün buraya yandım, Samir. Lassan təkərləri var. Bəli, var. Haradadır? Kesin.
super. Təzə təkər həqiqətən molu lassadan yoxdur da, yoxdur. Buna Lassaya gedən qəşəng cins hansı var? Amma ki olsun. Ay. Görürsən? Öz zövqünlə deyirəm. Öz zövqünlə deyirəm. Aha. Qəşəng, qəşəng. Lassa kimi parıldayır. Gözəl. Baba, qardaşın yanına gəlib disk al, disk və təkər almağa dəyər. Əlbəttə. Qayıdaq yerimizə, söhbət eləyək. Okay. Bu qardaş imkan vermir, mən Teymura imkan vermir. Sağ ol qardaş, Allah razı olsun. Sağ olun, hələlik, sağ olun. Hafta təmir verilişi davam edir. Teymur, necə oldu Kia klubu yarandı? Elə bir ki, təsadüfən. Oturanda bir dostumuz qayıtdı ki, bəs mən bir dənə yuxuda ad görmüşəm, bizim digər adminimiz. Nə görmüsən, nə bilim, boşum, nəsə fan. Gəl biz də Kia fan klubu yaradaq. Bugünkü gündə artıq 5 ilə yaxındır ki, biz fəaliyyət görürük. 14 min nəfərə yaxın. Ramin deyəsən, yuxuladı. Bir klub olaraq nə işlərlə məşğul olursunuz? Böyük bir dəstəklərimiz olub, yürüşlərimiz olub, böyük görüşlər olub. Razborka? Razborka? Ümumiyyətlə, Batemur, evdə bilirlər ki, buradasan. Bəli. Bilirlər? Biraz ilişdi mənə isə. Biraz error verdim. Qalib biz də gəlir. Qalibimiz gəldi. Ay, sağ ol. Gəl. Salam eləyik, xoş gəlmişdir. Salam eləyik, xoş gördük. Nə oldu buna? Yəsin yandan keçən kimi Ramin, Teymur, Kia fan klubun admini, sən bizim qalibimizsən. Biləs, yaxşı gəldim, vaxtında gəldim, 100% tıxaclıydın. Yolda təmir var idi qələbə dairəsində. Sən də kömək girdin. Hər zərafat edirəm. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Cəmal usta. Bəli, işirin, bunu böyle çıxardım. Deməli belə dedim, ehtiyac yoxdur belə deyəcəyəm səbəbi. Deməli belə, qardaş özü deyir ki, sürətlər qutusunun yağı dəyişilməlidir. İndi qaldırırız bunu göyə. Qardaşı yox şey, maşını. Okey? Söz artıq sizdə idi. Biz isə gedək otağa. Dolma, aş, ləvən gürəyin ne istəyir? Qardaş, elbi doğrudan da yemək zad verirlər də, dolma, aş, ləvən gür. Məncə artıq başımız hazırdır. Hə, hazırsa gedək. Gedək. Gələk. Cəbrəm, əziz qardaş. Əla, narasını yoxdur ki. Hər şey yaxşıdır. Təşəkkür edirəm sizin bütün avtotəmir kollektivinə, işlərinizdə uğurlar arzulayıram. Başa düşürəm. Nə oldu? Yox, saxladı, saxladı. Sən... Nə oldu ki? Hə? Bura qədər yaxşı gəldi. Ya, bax görün, nə olur ki? Yağız adı bəlkə... Ola bilərsə, bəlkə mexanik ama tökmüş başa. Ayda. Nə? Kafe yağan mexanikini. Allah, sən töküb zad eləməmsən ki. Sən xəstəsən, sən bir dəqiqə saxla onu, saxla 2 dəqiqə. Sən dəlisən, sən görmürsən, neyini sən sən? Belə edirdi bu. İndi bir neçə xotladınız da, xotlamadı normal. Özüm baxa bilərəm ama. Gəl, starter, gəl starter xarab eləyərsən. Nəyə, sən hara baxırdın, sən avtomata mexanika tökürdün sən. Necə, kimliydi, qardaşlıqdır, mənliydi, bəlkə onluqdur. Qardaş, lazım olsa işdən çıxaram, mənə deyil, sən xəstəsən, sən nə işdən çıxarım, sən maşını vurub püskünə qoymuşsan, desən ki, mən indi... Siz adam döyürsən, sizin bir qram adamlığınız yoxdur, sən görmürsən ki, bu... Mən bir karobkasını yedirəm, alıyım biz. Siz dəlisiniz, siz
Bu oydu verişi ben dinleyeceğim, cemaatin maşının karıkasını döktü biz. Ay dedem vay, aa sizin başınıza at tepi be. Bunun üstüne avtomatik yazılı bakın, mekanika yazılmıyor. Üstüne avtomatik transmisyon yazılı. Avtomatik transmisyon yazılı, burası orada otobüsü ona vermiyor da. Mekanik sistemi kanatlara veriyor. Bir kardeş otursun taksiye çıkıp geçin. Bütün verili işin içine. Bir de get hotta, bir de get hotta, şeylemin cemaati. İnanmıştım bize de. İnanmıştım, ben gördüm üstünde yazılı. Okey. Avtomatik transmisyon. Topuz kazada da bakmıştım aslında. Burası da... Zünle. Benim, valla. O motor belə, karabka belə, mənim vaxtım. Əsas Allah, vaxt, Allah'a and olsun vaxt. Mən üstünə baxdım ona dedim. Görsən, yəni aldanmayıb, oxuyub, avtomatik. Mən də baxdım, dedim ki, işte, halaldır sənə Cəmal, sən də çox sağ ol. Həqiqətən, avtotəmir arzda ömür boyu belə hiçbir şey ola bilməz. Yəni, hər şey yüksək səviyyədədir bizdə. Mən bunu fikirləşmişdim ki, bir də elə belə bir eksperiment yapıb, qardaşım sizə gələ bilmir. Hə, usta, yekun qiyməti deyir zəhmət olmasa? Usta haqqı ilə bir yerdə, ya usta haqqı bir yerdə 220 manat. Nə qədər? 220 manat. 220 manat. Ha, bu köhnə pullandı yoxsa təzə pullu? Təzə pullu. Sonda demək istəyirəm ki, özə Karapanya havalayla dəyişir. Bax, sponsorumuz elə havalayındır, havalayındır. Havalanacaq. Havalanacaqmasındır, alın. Qəşək yox, deyirsən. Havalayın baş sponsorluğu ilə, Lassanın sponsorluğu ilə avtotəmirə baxırsınız. İndi buradan gedirik haray yev içməyə. Getdi gə. Avtotəmir verilişi davam edir. Biz də gedirik Kofiko'ya. Bizim sevimli məkanımıza. Həqiqətən orada çox dadlı kofi verirlər. Şiniyatlarına da söz olamaz. İndi gedirik özün görəcəksən. Bir dənə sual verin, amma düzünü cavab ver. Çoxlu pulun olsa, çoxlu pulun olsa nə maşın alırsan? Mənim hal-hazırdakı hədəfim belə deyək, maşında olan istər elektronik, istər digər şeylərdə belə deyək, o pedadok sistemimiz adı elə şeylərini əvəz edirlər ki, daha uzun ömürlü ola bilir. Yaxşı gedə bilir, daha da belə deyək, çevik ola bilər, amma problemlər sözsüz ki, daha çoxdur. Çünki elektronika gərək çətin zahidə, o mütəxəssislər də bizdə o qədər məylə gərdə hələ ki, tam formalaşmayıb. Razı. Xoş vaxtım olmur? Çox olmur, həqiqətən də. Yalandan deyim ki, yalandan demək istəmirəm. Yox, yox. Bütün gün kitab oxuyuram. Ay, sabah mən... İdmanla məşğulam. Ay, yalandan. Bak, qardaş, maşın keçin, niyə belə edirsiniz? Bura mənim yerimdə, həmişə gələndə burada inəşir. Uy, dədə. Ay, Allah. Sən üzümü spırtıyorsan. Oba, bu nə qəşəng planşetlərdir. Menyu sizdə planşetlə də? Bəli, bütün şəkillər, bütün qiymətlər hamısı qoyulur. Nə, şəkil də çəkirsən? Şəkil də çəkə bilərik istəsən. Ay, ya, ya, deyirsən, sən də davam etsən. Sənə klap sendviç qardaşa, mənə bundan, sən dəsən. Klap. Klap sendviç. Nə var burada şaşkidən, şahmatlarımızdan? Şahmatlarımız var. Yeri gəlmişkən, hər bazar günü səhər saat 11-də şahmat turnuvası keçirir. Mükafatlı turnuvası. Mükafat da var. Bəli, nədir mükafat? Birinci yer üçün 50 manat mükafatdır. İkinci yer üçün 50 manatlıq gəlib ailəsi ilə, dostları ilə istirahat edə bilər. Aha. Üçüncü yer üçün isə 20% endirim həftə içi. Ümumiyyətlə, hamısı 20 həftə içidir. Bəlkə elə bilirəm, şahmat oynayamayacaq. Yox, şahmatlarımız var. Bir dənə şahmat da oynayacaq. Bəli. Aa, biz olar... Yəni, əslində içində şaşki də var. Ya, şaşki. Məhv də var, içində də. Aha. Yəni, belə deyək. Şaşki oynayaq bəlkə. Şaşki oynayaq. Şaşki. Zəhmət olmasa, o bizim yeməklərimiz hazır olana ki, onu gətirin bizə. Vah. Şaşkimiz gəldi. Ay, indi çox soğuk. Niyə görə həmşə tam bir şey şaşki gəldi? Birinci sana gəldi. Zaten ortadan başlıyorum, ben şu sağlığım gibi. Valla böyle gelsin, böyle gitsin. Ağrı gelmiş abi. Gel, gel oğlum. Şansıdır. Biraz boşaldak da buraları.
Ama bunda bu. So, uzağa başı bir tane daha. Oya, tamam. Siz oya. Ve budur Ramil Aliyev galip geldi ve bu oyunumuzun şampiyonu olur. Ha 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 ha. Sağlar. Biz size özlerini teşekkürümüzü bildiriyor her şeye göre. Super Allah yiyip içmeyi nece lazımdı. Ben plus eşitim ki burada ne sensizde lotarya var. 8. 4. de sen bozdu kalmışsın. Rabil biz sana de özlerini teşekkürümüzü bildiriyor ki geldiğin yani bu şey şimdi bize niye böyle diyorsun ki? Güman eylem ki bizden narazı kalmadın, incimedin. En çok incimedin. Ve sana sağ olaşaq. Sen her şeye göre çok sağ olun. Sen sağ ol. Biz ise bizim sağ olun. Yolumuz Lassaya'dı. Teymur Bey ile gidiyor Lassaya. Sağ ol Rabil. Görüşürüz. Özünden mukayyet ol. Gidiyor Lassaya. Darıxmışam Lassaya için. Heh, Teymur geldi çattık. Benim en sevimli Lassa dükkanına, tekerlerdeki bir nömrə. Getdi Temur. Gel sen tanış eləyəcəm Hüseyin Bey'le. Kapılar açıq, üzümüz açıqdı yapıram o kapılar. Geldi artık Hüseyin de bizi gözləyir. Salam, hoş gəlmişsiniz. Hoş gəlmək eləyik. Sağ ol. Hoş gəlmişsiniz. Temur, Hüseyin, Kia klubun, Kia fan klubun adminidir. Lakaş, hoş gəlmişsiniz. İstədiyi ilə onunla bir yerdə gələyilsin. Hoş gəlmişsiniz. Aslında bir qədər məlumat alaq. Bizə qış təkərləri maraqlıdır. Bax. Bəli, elə düz yanına gəldiniz. Bizdə qış təkərlərinin iki növü mövcuddur. Belə deyim sizə. Lassa Snowways 4 modeli və Iceways 2 modeli. Aha. Bu təkərlərin bir-birindən fərqli tərəfləri var təbii ki. Buna görə də 2 model üzrə ölçüləndirmişik zavod tərəfindən. Snowways 4 əsasən qarlı havalarda daha uyğundur. Iceways 2 isə buzlu havalarda daha əlverişlidir. Yəni yol buzlu olduğu zaman Iceways 2-yə əlavə mismar taxma yeri də var. Baxsanız burada görərsiniz deşiklər var. Snowways 4-də isə qarlı yollarda çox əlverişlidir. Yəni sürüşmə, nə bilim, çəkməklə bağlı hər hansı bir problem yaşamırsınız maşında. Sizdə bu indi məsəl üçün gəlib biz alsaq da bu mismar olacaq. Təbii ki, təbii ki olacaq. Var, bəli, super əla. Bu adi məsəl üçün belə asfalt üstündə sürmək olar. Yəni sürmək olar sürməyinə, amma çox səs verəcək. Plus da ki, belə bir şey var. Bunun üzerine şub taxılandan sonra, yəni mismar taxılandan sonra bunun kanalları genişlənir burada. Aha. Ki asfaltta da belə bir şey var. Yəni siz bunu sürsəz asfalt üzərində isti havada. Bunun üzerine taxılan bütün mismarlar atacaq özünüzdən avtomatik olaraq. Ayrıca yəni dediyim kimi səs vermə ehtimalı çox-çox yüksəkdir. Səsi var da onun. Bəli, bəli. Yəni, çünki qış təkərlidir. Bu qarda səs verməz. Yəni verər, yəni çox deyil. Amma belə deyək, quru havada, isti asfaltda səsindən maşının içində oturmaq olmaz bəlkə. Hə, başa düşdüm. Onun səsi varsa, onda bəlkə çıxardaq o səs Azərbaycanın. Mən sizə bir şey demək istəyirəm. Fərqləri ilə əlaqəli. Sürət indeksləri bunların fərqlidir bir-birindən ölçülərinə görə də. Sürət indeksi, belə deyək, ölçüyə görə dəyişən bir şeydir. Ölçü böyüdükcə sürət indeksi dəyişir. Yəni, yük daşıma qabiliyyəti də dəyişir. Yəni bu formada fərqlər var ki, əsas fərqləri dediyim kimi, buna mismar taxıla bilir, buna taxıla bilmir.
Hüseyin, bir sənə dərin təşəkkürümüzü bildiririk. Mən təşəkkür edirəm. Məlumata görə, mən həmişə, məsəl üçün, bizə fan klubda olanda bir hafta gələndə təmin edirəm ki, biz gedirik indi biz Lassaya, çox qonaqlar verdilər həqiqətən. Təşəkkür edirəm. Hüseyin həmişə bizi yaxşı qarşılayıb, çox sağ olsun. Biz ondan çox razıyıq. Lassada həmişə gülər üzlə, lazım olan qədər məlumat arsan. Çayına da söz ola bilməz, indi gedək çay içməyə. 100% gedək. Getdik. Yəni, çəkmə. Mən çox sevindim səni tanımağıma. Çox səmimi insansan, çox mehriban deyib gülənsən. Yəni, mən bu dərəcədə bilmirdim. Bilsəydim, çağırmazdım. Allah razı olsun. Yok. Ki yəndən bağlı, yəni nə lazım olsa hər zaman qulunuzdayam. Ümumiyyətlə bir insan kimi qulunuzdayım. Sağ ol, o heç ki yəni bağlı, mən bir dənə təzə maşın verə bilərsən. Problem yoxsa. Getdi, verdilər də bunu təzə maşın. Özlərin təşəkkürümüzü bildirik sənə, sənin Kia fan kluba və bütün üzvlərinə də buradan salamlar göndəririk. Sağ ol, aktiv olun, bu videoya baxın, YouTube-da like eləyin bizi, koment yazın verilişimizə. Xoşumuza gələcək 100% və əlbəttə ki, yenə də sonda özlərin təşəkkürümü bildirirəm Havalayna, baş sponsorumuza, Lassaya sponsorumuza ki, siz bizə belə şərait yaradırsınız. Çox sağ olun və özünüzdən, avtomobilinizdən müğayət olun. Sağ olun. Sağ olun. Özünüzdən müğayət olun.